şad oldum. Zirə xoş oldum. Bura gəldim. Məşqçi mənə istəyirdi. Axırda alındı. Gəldim və inşallah bu sezonda yəni biz yaxşı nəticə çıxırıq və inşallah yaxşı olacaq. Oyun birinci oyun idi. Hələ tam hazır deyiləm, amma yəni inanıram ki zbordan sonra yaxşı olacaq və tam hazır olacam. Komanda da yaxşıdır, yaxşı formadadır. Yəni şad oldum ki, buradayım.